Mən Anar Usta keçən səfər bu kompleksi natamam vəziyyətdə çəkib paylaşmışdım. İndi kompleksin üzdaşı vuruldu. Kompleksimiz ümumilikdə 5 metr yarım yerdə yığıldı. Kompleksin baş tərəfində olacaq moyka, moykanın yanında işçi stolu, işçi stolunun yanında ocaqüstü peç. Bu peç həm qazla işləyir, həm odunla da. Bunu təndir kimi də istifadə eləmək olur. Bu ocaqüstü peçin üstünə qoyduğumuz termometr. Bunu təndir kimi işlədəndə için istiliyini bilmək üçün. Bu odun atılan yeri. Odun atılan yerinin altında küllüyü. Bu da ki, ocaqüstü peçin klapanı, yəni odun közə düşəndən sonra klapan bağlanır. Bunu təndir kimi istifadə eləmək olur. Bu halqaları çıxardandan sonra bunun öz ağzı var. Bu 8 şişdən ibarətdir. Öz xüsusi şişləri var ki, yəni bu həmən şişlərin ucunda xırda deşiyi var, öz sancağı var. Ət şişə keçəndən sonra sancaq keçirilir, ət sürüşüb düşməz. Bu qaydada təndiri, kababı pişirmək olur. Manqalımız 1.15 içidir. Təxmini 25 şiş rahat gedir. Manqalın içində işığı. Manqalın da yanında kürə. Bu kürənin qapısı qoyuldu. Kürənin içi 70-in 92-yə. Kürənin də qapısının üstündə termometri qoyulub ki, içinin istiliyini dəqiq bilmək üçün. Üstündə oda davamlı şüşə, oda davamlı kraska vurulub. Bu da kürənin içinin havalandırılması. Kürənin də yanında işçi stolu. Yəni manqalımız tam hazır vəziyyətdə. Manqal kompleksimiz işlənmiş kərpiclə yığılıb, ikinci əl kərpiclə. Qıraqlarını təzə kərpiclə işlədik, təzə kərpiclə lakı vurulub, tam hazır vəziyyətdə.